Deməli, əziz izləyicilər, sizə belə bir dənə su filtri təqdim edirik. Qiyməti çox münasibdir, özü də işləyən filtrdir, problemsiz. Deməli, filtrimiz 5 mərhələdən ibarətdir. Sedimentdir, aktiv kömürlərdən, membran və kokos filtrindən ibarətdir. Deməli, bir ədəd belə nanomembranımız var, bir ədəd paslanma krantımız və bir ədəd də üzərində TDS metr, yəni su ölçmək üçün cihaz hədiyyə verilir. Deməli filtrimizin çəninin tutumu 8 litrdir. Üzərində hidroforu, alçaq yüksək basınc relesi, adaptoru, yəni toka taxan zaman da işləyir, toksuz da işlədə bilərsiniz. Əlaqə saxlayın. Biz sizə qiymət məlumatlarını göndərək.